ki, sən yazasan və burada çoxlu sayda platformalar görəcəksən ki, hansı ki, bəli, bu internet... Amma bu da sənə kifayət etməyə bilər, sən onda nə inirsən? Hər hansı bir platformanı açırsan və burada ən çox sevdiyin, istədiyin, mənim ən çox nə sevmək, xoşluyuram, səyidə səncə? Ən çox nə xoşlayırsan? İtlər üçün. İtlər üçün aksesuarlar, Rəşad. Bəli. Yəni, inana bilmirəm ki, alış-veriş zamanı belə kəndi itini düşünürsən. Düşündüm, özün üçün nəyisə nəzərdə tutursan. Amma mən bildiyim qədərlə sən bu onlayn alış-verişdən çox istifadə edirsən. İstifadə edirəm, müraciət edirəm. Daha çox Instagram səhifələrdən izləyirəm sözün açığı. Nəyə görə, Rəşad? Çünki bəzən elə olur ki, vaxtımız olmur və tələsikdə, məsələn, xüsusən də hədiyə alanda. Vaxt olmur, gedib baxasan, seçəsən və Instagramdan hədiyəni seçib sifariş edirəm və anında uçaqdırılır. Bax, belə rahatlıqla işimi həll etmiş oluram. Amma bəzən təəssüf ki, istədiyimiz nəticə olmaya da bilər. Buna görə müraciət edərkən yalnız tanıdığım səhifələrə baxıram və yaxud da rəfiqələrimin mənə məsləhət elədiyi, yəni etibar etmədiyim səhifələr müraciət etmirəm. Və yaxud da, əziz dostlar, etibar etmədiyiniz səhifələrdən və yaxud da məşhur səhifələrdən almasaz, yəni ki, internetdə çox qarşılaşmazsınız. Bu internet səhifəsi onlayn şoppingdə olan görüntü, bu isə real həyatda olan görüntü. Üzləşmişəm təəssüf ki, belə hallarda. Və hətta elə olmuş ki, bir müddət mən ümumiyyətlə bütün onlayn səhifələri silmişdim, izləmirdim artıq. Çünki çox istəmişdim, yəni ki, istədiyim həmin fotodakı məhsul gəlmədikdə, ona görə imtina etmişdim, amma sonradan yəndə başladım, yeni. Qadın istəyi. Bəli, əziz dostlar, onlayn şoppingdə nələrə diqqət etməliyik sujetdə? Texnologiyanın inkişafı nəticəsində artıq alış-veriş etmək bir telefon qədər yaxınımızdadır. Onlayn şopping adlandırdığımız bu prosesi insanlar həm səmərəli, həm də daha rahat hesab edirlər. Onlayn alış-verişə müraciət edirsiniz? Bəli, telefon aksesuarları verəm, əsasən, və game. Buradakı qiymətlər nisbətən münasibdir. Bunu Türkiyədə, xaricdə mən alıram, çox alıram. Xaricdə, yəni zəmanət var, geri göndərə bilirsən, sənin pulunu həmin dəqiqə geri verirlər. Hər sayta da yox. Yəni, özünü, necə deyim, artıq göstərmiş, yəni tanınan müəyyən qədər belə saytlarda güvənim var. Yox, onlayn alış-verişdə müraciət edəndə çox vaxt istədiyim kimi gəlmir, şəkildə bir cür olur, gətirəndə pis çıxır. Amma bəzən insanların belə alış-verişə marağını fürsətə çevirmək istəyənlər də olur. Belə ki, istifadəçilərin şəxsi hesabını əldə etməyə çalışan dırnaqarası iş adamları onların pullarını mənimsəyirlər. Mütəxəssislər tövsiyə edirlər ki, bu alış-veriş zamanı saytın sertifikatlaşdırılmış olmasına diqqət edilməli, fantastik endirimlərə inanmamalıdırlar. İlk növbədə o saytın SSL sertifikatı var. Əgər siz diqqət edirsəz, saytın yuxarı hissəsində bu sayt təhlükəlidir, yoxsa təhlükəsizdir qeyd olunur və brauzerlərin əksəriyyəti, əsasən də Chrome brauzer, bunu qeyd edir. Onların tarixçəsini tapmaq olmur sonra da. Yəni, bu şirkət harada yaradılıbdır, hansı məhsədi, hansı bank hesabına keçirildi və s. Saytın domain adına fikir verin və saytdakı logotipə fikir verin. Bəzi saytlar brendlərin adlarına oxşaraq seçirlər ki, bu da adamlarda çaşqınlıq yaradır. Ona görə də müəyyən məqamlara diqqət etmək lazımdır. Siz əməliyyatı yerinə yetirdinizsə və gördünüzsə, misal üçün, sizin kartınızdan saytda qeyd olan qiymətdən artıq pul tutuldusa və yaxud ikinci dəfə hər hansısa bir tutulma baş verdisə, avtomatik olaraq siz kartınızı geri bloklaşdırasınız. SMS təsdiq edilməsi modeli var. Bizim bankların əksəriyyətində bu sistem var. Ona görə onları söndürməyə tövsiyə olunur və yəni siz hansısa bir ödəniş edəndə sizin mobil nömrənizə SMS təsdiqi üçün gəlir. Onlayn alış-veriş zamanı alınan məhsulun qaytarılması ilə bağlı zəmanət verilməlidir. Bu, əsasən 7-15 gün müddətində olur. Asiman Aslanova, Allahverdi Məmmədov, Gönçəgül Kəmalqızı, Telesəhər.